2020-ci il 4 oktyabrda Cəbrail azad olmuşdur. On 7 oktyabr Füzuli şəhəri işğaldan azad olmuşdur. Zəncilan rayonu işğaldan azad olmuşdur. 25 oktyabr Qubadlını işğaldan azad edir. 8 noyabr Şuşanı işğaldan azad edir. 20-ci il 10 noyabr sazişinə əsasən 20 noyabrda Ağdam 25 noyabrda Kəlbəcər 1 dekabrda isə Laçın şəhəri işğaldan azad edilmişdir.